Bütün cəhdlərlə xalqı qazilərin əli ilə qaldırmaq istəyirlər. Bəli. Ha birinci qrup, birinci qalanlardan o qapını açın, jurnalistlər oradan girsin. Yox, jurnalistlər bizlə girsin. Aydın. Oradan girsin. Onlar da ondan ondan gəlir. Bax. Ya jurnalistlər bizlə girir, ya biz jurnalistlər girən tərəfdən girir. Aydın. Bey, bizə olsun cəzə verilmir. Evet, gəlməcələ bizə girmə. Keçin, keçin aşağıdan. Gəlin. Keç, keç, keç. Kesin aşağıdan. Kesin aşağı, aşağı kes. Aşağıdan bir şey deyir ki, gözümüzdə yer. Sizlərin sərgiləməsini jurnalist gəlsin. Məsələ ilə bağlı dəvət olunur. Hazırda şahidli olan şəxslərin şahidləri araşdırılacaqdır. Nə məqsədlə? Gələblər və bütün təfərrüatları araşdırmadan sonra məlum olacaq. Hazırda dəvət edir ki, qəbul edək, dinləyək. Rəşad müəllim, dünəndən sosial şəbəkədə bundan bağlı məlumat yayılmışdır. Siz hansısa bir daxilişlər nazimi olaraq araşdırma aparmısınız? Əlbəttə. Araşdırma aparma mahiyyəti ondan ibarətdir ki, yanvar ayının 11-də karantin rejim saatlar hansı ki, gecə saat 12-də bitir və həmin obyekt geç saatlara qədər. Yəni, nəzərdə tutulan vaxtdan 3 saat sonra əraziyə xidmət aparan polis əməkdaşları aşkarlayırlar ki, həmin obyekt qanunsuz olaraq, yəni karantin rejim qaydalarına zidd olaraq fəaliyyət göstərir. Və yaxınlaşırlar ki, bunu dayandırmaq lazımdır. Çünki bütün ölkə ərazisində karantin rejim qaydalarına uyğun olaraq norma müəyyən olunur. Həmin normaya uyğun olaraq da orada polis əməkdaşı tam qanunlu olaraq Mən xahiş edirəm, üzr istəyirəm. Heç bir orada obyekt açıq olmayıb. Kamera görüntüləri var. Hər birində sosial şəbəkə verir. Orada onlayn satışa icazə var. Heç onlayn satışda olmayıb. İçəridə sağ. Normalda adi maska taxmayadı vətəndaş. Onun çərməli meçhul şəklini belə çəkirlər. Əgər belə bir qanun pozuntusu olubsa, niyə qeydiyyat aparılmıyor kameralara? Aydındır. Niyə qeydiyyat aparılmıyor? İddialar, bütün hallar. İddiaların təfərrüatları. Təfərrüatları araşdırılır. Təzyiqə məruz qalıblar, hansı formada olub, onun bütün hansı təfərrüatları araşdırılır. Bəs onların saxlandığı deyilən 8 nəfər sercan, 8 nəfərə qədər onların kimi müəyyənləşdirilir? Xidmət aparan əməkdaşlar həmin saatlarda daxil olmuş məlumat əsasında həmin obyektə yaxınlaşırlar. Və məlum olub ki, saat 3-dən sonra olub. 4-ə yaxın olub. 4-ə yaxın olmayıb. 5 eşdib 21 dəqiqə cənab mayor. Mən sizə göstərəcəm. İndi videonu şəxsən özünüz baxacaqsınız. Bir dəqiqə mən özüm qazıyım. İkinci qrup əlləyirəm. Və orada da mən həmin hadisənin tam təfərrüatı ilə sizə danışa bilərəm. Bəli, mən orada olmuşam. 5-ə 21 dəqiqə işləmiş kamera görüntülərində saat var. Və obyekt heç bir halda açıq olmayıb. Heç bir onlayn satışına söhbət gedə bilməz. Görüntülər əlimdədir bu dəqiqə. İndi kamerada düşəcək mi, düşməyəcək mi? Düşəcək, narahat olmuşuz, göstərin. Təqdim edirəm, problem yoxdur. Konkret faktına danışaq. Özünü təqdim edin. Özümü təqdim edirəm. İmanov Orxan Səlxanoğlu, indi bəs gəmdə göstərəcəm sizə. Siz orada olmamışsınız. Mən indi sizə göstərəcəm. Siz orada olmamışsınız. Bir neçə obyektlərdə, müxtəlif formalarda qazi adı altında qazilərin obyektidir, qazilərin iş yeridir, qazilərlə bağlı müəyyən tədbirlərdə havadarlıq yolunda çıxış edən şəxsdir. Və biz dəfələrlə bu şəxslə, mən bu adamı şəxsən tanıyıram və dəfələrlə qarayaxma kampaniyalar davam edir, gördüyü üçün. Profaktik tədbirlər aparılıb, söhbətlər aparılmamak. Mən indi sizə vəsiqəmi də təqdim eləyəcəm. Qazi adı altında dediyiniz cənab mayor. Heç olmasa polis adına ləkə gətirir, xahiş edirəm, bir dəqiqə. Siz orada olmamışsınız. Mən saat 6-ya işləmişdən, Sabunçu rayonun 13 nömrəli polis görməsindən. Buyurun, xahiş edirəm, buyurun. Heç bir halda bu şəxsin həmin... Buyurun, hörmətli jurnalistlər, buyurun çəkin, ikinci qrup əlləm. Tədbirdən heç bir halda... Sizə, buyurun, baxın. Hansı döyüşlərdə yaralanmışsınız? Füzuli rayonu ərazisində döyüşmüşəm, hərbi biletimi sizə göstərə bilərəm. Şəhadətnaməmi, hərbi hospitalın verdiyi şəhadətnaməmi göstərə bilərəm. Bütün xanarda yatmışam, onları sizə təqdim eləyəcəm. Şəxsən mən təqdim eləyəcəm, söz verirəm. Çünki cənab mayor deyir ki, bu adam qazi deyil. Həmin hadisə baş verən zaman siz özünüz şəxsən orada idiniz mi? Mən bəli, gəldim həmin... Hadisə baş verən zaman orada idiniz? Xeyr, hadisə baş verib, ondan sonra biz məlumat alınan sonra 13-cü polis bölməsinə gəlmişik. Orada qazilərin döyüldüyü faktı kamerada polis rəisi də izləyib. Mən soruşdum, özü etiraf elədi. Siz gedək orada.
Kardeşini alacağız. Doktor usta. Tamam, hayır. Bir tane bakıyorum. Şiyası diyen de şey, çeşneşin olmalı, sonra biz... Ha, olsun da çeşneyinir üç. Ne inirsiniz? Karantin kaydalarını bozursun. Hangisi karantin kaydalarını kardeşim? Nazırlar Kabineti 311.5 ailemine göre. Gece saat 12'den sonra... Biz satış elemini, bir iş elemini oturmuşuz. Tarih elemiz, personel olmalı. Ne yapalım? Kardeşim ne yapalım? Personel de olmalı kardeş. Niye ki? Biz ha? Niye ki? Rehberliğin gösterişi diyor. Hangisi rehber? Bize gel ve ben lazım Qarabağ'a. Vah ver. Qarabağ'a olmalı. Hiçbir kaydanı pozmağa davet edemez. Hiçbir kayda pozmağa oturmuşam burada. İşliyorsan ben. Zahmet olmasa bölümüne davet olunur. Zahmet olmasa hamımız bölmeye. Hamımız bölmeye? Niye göre ki? Kardeş, sebep nedir? Kardeşim, sen de söz diyeyim. Sebep nedir? Yani benim de evim işim var. Ben bu dakika gidip evimde oturuyorum. Ben de söz diyeyim. Yani sen işimdesense ben de işimdeyim. Dostum, ben işimi sana parmak.